Salam dostlar, deməli bugünkü gün toplama düsturlarının izahını verəcəyik. Koordinat sistemi götürmüşük. OX oxu və OY oxu. X kvadrat üstəgəl Y kvadratı bərabər 1 çevrəsi və onun üzərində götürülmüş OA radius vektoru və OB radius vektoru. Deməli, bildiyimiz kimi OA radius vektorunun komponentləri x1, y1, OB radius vektorunun komponentləri x2, y2'dir. Deməli, OA vektorunun OX oxu ilə əmələ gətirdiyi bucaq, deməli beta, burada deməli həmin bucağı işarə eləsək, bu bucaqdır, bu bucağa beta, bu biri bucağa isə alfa deyəcəyik bütöv. Onda OA və OB vektorları arasındakı bucaq, deməli OB ilə OA arasındakı bucaq alfa minus beta olacaqdır. Və beləliklə biz OA və OB vektorlarının hasilini tapsaq, modul OA vurulsun modul OB kosinus alfa minus beta olacaq. Digər tərəfdən də OA və OB vektorlarının hasili uyğun komponentlərin hasilləri cəmidir. Deməli, vektorun skalyar hasilinə görə bu hasil x1, x2 üstəgəl y1, y2 olacaqdır. Deməli, belə çıxır ki, biz OA-nın modulunu, radiusun uzunluğu götürsək 1, OB-nin uzunluğunu 1 götürsək və deməli, radius 1 olduğundan görə yuxarıda yaza bilərik, deməli, sinus alfa bərabərdir y2, kosinus alfa bərabərdir x2, deməli, sinus beta bərabər y1 və kosinus beta bərabər y2 əvəzləmələrini rahat bir şəkildə verə bilərik. Belə çıxır ki, skalyar hasil üçün biz aldığımız bərabərlikdən belə bir nəticə alırıq. OA vektoru modulu vurulsun OB-nin modulu vurulsun kosinus alfa minus beta bərabərdir x1, x2 üstəgəl y1, y2. Bu bərabərliklərdə yuxarıdakı bərabərlikləri nəzərə alsaq, 1 vurulsun kosinus alfa minus beta alarıq. Ki bu da kosinus alfa, kosinus beta üstəgəlsin sinus alfa, sinus beta olacaq. Biri də 1'ə vuranda 1 elədiyinə görə yekunda belə bir düstur alırıq. Kosinus alfa minus beta bərabərdir kosinus alfa, kosinus beta üstəgəl sinus alfa, sinus beta. Bax, sonuncu bərabərliyə fərqin kosinusunun açılışı deyəcəyik. Yəni, bu artıq bizim üçün yeni bir düsturdur. Və bu düsturu çərçivəyə alaq ki, sonra bu düsturdan yenə istifadə eləyəcəyik. Bundan sonra deməli belə bir əvəzləmə aparaq. Kosinus alfa üstəgəl betanı bərabərləşdirərik. Kosinus alfa çıxılsın mötərizdə mənfi beta. Yəni, alfa plus betanı belə bir fərq şəklində göstərə bilərik. Bunu da yuxarıdakı düsturu tətbiq eləsək, belə bir nəticəyə gəlirik. Kosinus alfa, deməli, kosinus mənfi beta
topla sinus alfa sinus mənfi beta. Və nəzərə alsaq ki, kosinus cüt funksiyadır, mənfi işarəni itirir. O zaman bu ifadəni kosinus alfa vurulsun kosinus mənfi beta'nın yerinə kosinus beta yaza bilərik. Ancaq sinus mənfi işarəni qarşıya çıxartdığına görə minus sinus alfa sinus beta yaza bilərik. Sonuncu ifadə isə artıq cəmin kosinusunun açılışı olur. Bu açılışı belə bir şəkildə təqdim edə bilərik. Kosinus alfa plus beta bərabərdir. Kosinus alfa kosinus beta çıxılsın sinus alfa sinus beta. Bax, sonuncu ifadəyə cəmin kosinusu deyirik ki, cəmin kosinusunun açılışı da belə bir formada olacaqdır. Digər tərəfdən biz sinusların cəmi üçün düstur yaza bilərik. Deməli, biz sinus alfa üstəgəl betanı çevirmək istəsək, bilirsiniz ki, çevirmə düsturuna görə bunun əvəzinə kosinus 90 dərəcə çıxılsın alfa plus beta yaza bilərik və bu ifadəni biraz da dəyişdirib kosinus 90 çıx alfa üstəgəl beta şəklində yazsaq, sonuncu ifadəni cəmin kosinusunun açılışı ilə, yəni yuxarıda aldığımız düsturla açsaq, yeni düstur isbat eləmiş olacağıq. Deməli, nə edərik? Yazarıq belə. Yazarıq ki, kosinus 90 çıx alfa vurulsun kosinus beta çıxılsın sinus 90 çıx alfa vurulsun sinus alfa. Və çevirmə düsturuna görə kosinus 90 çıx alfa sinus alfa çevrilir. Sinus alfa kosinus beta çıxılsın. Sinus 90 çıx alfa da kosinus alfaya çevrilmiş olur. Vurulsun sinus alfa. Yenə sonuncu ifadə artıq yeni bir düsturdur. Onu ayrıca yazsaq, sinus alfa plus beta bərabərdir. Sinus alfa kosinus beta çıxılsın kosinus alfa sinus beta şəklində yazmaq olar. Burada bir yanlışlığa yol verdik. Nə idi yanlışlıq? Ona bir diqqət yetirək. Deməli, yanlışlığımız buradadır, dostlar. Burada çıxılsın beta olmalıydı. Çıxılsın beta olanda da biz kosinusların fərq düsturunu tətbiq eləməliydik. Və deməli, bu ortada üstəgəllər olmalıydı. Və ən nəhayət burada da üstəgəl formasında olardı. Və aldığımız sonuncu ifadə dediyimiz kimi nəyin düsturudur? Cəmin sinusunun açılış düsturudur. Və biz eyni zamanda bu düsturdan da istifadə edib fərqin sinusunun düsturunu aça bilərik. Məsələn, belə bir şəkildə yazarıq. Sinus alfa çıxılsın beta bərabərdir. Sinus mötərizədə alfa üstəgəl mənfi beta. Yəni, çıxmanı toplama şəklində bu cür yazırıq. Riyazi çevrilmələrdən istifadə edirik. Və yuxarıdakı düsturu bura tətbiq eləsək, burada sinus alfa kosinus mənfi beta topla kosinus alfa sinus mənfi beta düsturunu alarıq. Və bilirsiniz ki, kosinus cüt funksiyadır, mənfi işarəni itirir, ancaq sinus mənfi işarəni itirmir, qarşıya çıxardır. Və beləliklə düsturumuz sinus alfa kosinus beta topla yox, çıxılsın kosinus alfa sinus beta şəklinə düşəcək. Deməli, isbat elədiyimiz düstur belə bir düstur olur. Sinus alfa çıxılsın beta bərabərdir. Sinus alfa kosinus beta çıxaq
kosinüs alfa sinüs beta şəklində olacaq. Belə. Deməli, beləliklə biz nə etdik? Vektorların skalar hasilindən istifadə edərək, deməli, buna bir düsturu deyək, bir düsturunu ispat elədik və bir düsturundan istifadə edərək iki düsturunu ispat etdik. İki düsturundan da istifadə edərək, həm də çevirmə düsturlarının köməyi ilə sinusdan kosinüsə keçib, oradan da düsturu ispat edə bildik. Bu isə üçüncü düsturumuzdur, cəmin sinusu və üçüncü düsturdan da istifadə elədik. Deməli, funksiyanın təkliyi, cütlüyü şərtini nəzərə almaqla dördüncü düsturu ispat eləmiş olduq. Biz deməli, tangens alfa üstəgəl betanı ispat eləməyə çalışsaq, bunu sinus alfa plus beta bölünsün kosinus alfa plus beta şəklində yaza bilərik. Və sinus alfa plus beta, kosinus alfa plus beta'nın düsturları yuxarıda verilib. Həmin düsturlardan istifadə etsək, nə olacaq? Sinus alfa kosinus beta topla kosinus alfa sinus beta məxrəcdə kosinus alfa kosinus beta çıxılsın sinus alfa sinus beta. Düsturların açılışını yazdıq. İndi isə surət və məxrəci kosinus alfa kosinus beta hasilinə bölürük. Buradan nə nəticə çıxacaq dostlar? Buradan maraqlı bir nəticə çıxır ki, biz deməli sürətdə sinus alfa kosinus beta'nı bölürük nəyə? Kosinus alfa kosinus beta'ya. Sonra topla kosinus alfa sinus beta'nı da bölürük kosinus alfa kosinus beta'ya. Məxrəcdəyə kosinus alfa kosinus beta'nı yenə kosinus alfa kosinus beta'ya bölürük, çıxılsın və ən nəhayət sinus alfa sinus beta'nı bölürük kosinus alfa kosinus beta'ya. Və burada maraqlı ixtisarlar var. Bildiyiniz kimi burada kosinus beta'lar ixtisar gedəcək və əvəzində sinus alfa böl kosinus alfa tangens alfanı verəcək. Yuxarıda kosinus alfalar sürətdə ixtisar gedəcək. Deməli, ikinci toplananımız olacaq sinus beta böl kosinus beta. Onun da əvəzinə biz tangens beta yaza bilərik. Və burada bilirsiniz, kosinuslar həm alfalar, həm betalara ixtisar gedir. 1 qalır, çıxılsın. Və burada maraqlı bir deməli, fikrə rast gəlirik ki, biz sinus alfa böl kosinus alfaya biz tangens alfa, sinus beta böl kosinus beta'ya nə deyə bilərik? Tangens beta deyə bilərik. O zaman burada olur tangens alfa, tangens beta. Beləliklə biz nə etmiş oluruq? Tangens alfa topla beta'nın açılışını tangens alfa topla tangens beta məxrəcdə 1 çıxılsın tangens alfa vurulsun tangens beta şəklində yaza bilərik. Bu isə çox maraqlıdır və yeni bir düsturdur. Bu sayca 5-ci düsturumuzdur. Buna 5 yazaq, tariyə alaq. 5-ci düsturumuzdur və isbatı əsas trigonometrik eyniliklərin köməyi ilə oldu. Tangensin əvəzinə sinus böl kosinus yazdıq və sinus kosinusun açılışını yazdıq. Sonra sürət və məxrəci kosinus alfa kosinus beta hasilinə böldük və ən nəhayətdə sonuncu düsturu aldıq. Biz sonuncu düsturdan istifadə edib tangens alfa çıxılsın beta'nı da ispat edə bilərik.
Bildiyiniz kimi tangens alfa çıxılsın beta deməli yazıla bilər tangens alfa topla mənfi beta şəklində yazıla bilər və bu da yuxarıdakı düsturu tətbiq eləməyimizə imkan yaradır və yuxarıdakı düsturu tangens alfa üstə gəlsin tangens mənfi beta məxrəcdə isə 1 çıxılsın tangens alfa vuraq tangens mənfi beta şəklində yaza bilərik və burada bilirsiniz tangens tək funksiyadır, mənfi işarəni qarşıya çıxardır və biz buradan tangens alfa çıxılsın tangens beta məxrəcdə isə 1 üstə gəl tangens alfa vuraq tangens beta ifadəsini alarıq. Və aldığımız sonuncu ifadə təbii ki yeni düsturdur, toplama düsturu deyirik buna da və bunu biz tangens alfa çıxılsın beta bərabərdir sürətdə tangens alfa çıxılsın tangens beta məxrəcdə 1 topla tangens alfa tangens beta şəklində ifadə almış oluruq. Aldığımız ifadə sayca 6-cı düsturumuzdur və buna deyirik fərqin tangens tangens alfa plus beta yazsaq və bunun düsturu ilə açsaq 1 bölünsün tangens alfa topla tangens beta məxrəcdə 1 çıxılsın tangens alfa tangens beta şəklində yazarıq və sonuncu ifadəni də 1-i bölsək həmin ifadəyə sürətdə 1 çıxılsın tangens alfa tangens beta bölünsün tangens alfa topla tangens beta düsturunu alarıq. Sonuncu ifadəyə də düstur deyə bilərik və yaxud sürət və məxrəci biz deməli sürət və məxrəci tangens deməli kotangens alfa kotangens beta hasilinə vursaq kotangens alfa kotangens beta hasilinə vursaq belə bir ifadə alırıq burada. Kotangens alfa kotangens beta çıxılsın burada 1 alınacaq burada alınacaq kotangens alfa kotangens beta hasilinə vuranda tangens kotangens hasili eyni bucaqda 1 verəcək. Deməli burada qalacaq kotangens beta topla kotangens alfa və beləliklə yeni düsturu isbat eləmiş oluruq. Məsələ burasındadır ki bizim yeni aldığımız düstur kotangens alfa plus beta üçün düsturdur. Bu düstur olacaq kotangens alfa vurulsun kotangens beta çıxılsın 1 məxrəcdə kotangens beta üstə gəl kotangens alfa və aldığımız sonuncu ifadə bizim sayca neçənci düsturumuz olur? 7-ci düsturumuzdur. Və nəhayət kotangens üçün minus düsturunu yazsaq kotangens alfa minus beta'nı yazsaq bunu kotangens alfa üstə gəl mənfi beta şəklində yazıb düstura əsasən açsaq burada olacaq kotangens alfa vurulsun kotangens mənfi beta çıxılsın 1 məxrəcdə kotangens mənfi beta topla kotangens alfa şəklində olacaq. Burada kotangens tək funksiya olduğuna görə mənfi işarəni qarşıya çıxardır. Sürətdə mənfi kotangens alfa kotangens beta çıxılsın 1. Məxrəcdə mənfi kotangens beta üstə gəlsin kotangens alfa alarıq. Və ən sonda sürət və məxrəci mənfi işarəyə vursaq burada kotangens alfa
kotangens beta topla 1 məxrəcdə kotangens beta çıxılsın kotangens alfa ifadəsini almış oluruq. Və sonuncu ifadə elə bizim sonuncu da düsturumuzdur. Belə çıxır ki, kotangens alfa minus betanın əvəzinə biz kotangens alfa kotangens beta topla 1 məxrəcdə kotangens beta çıxılsın kotangens alfa yazarıq. Bu da sayca 8-ci düsturumuzdur. Deməli, bu 8 düstura biz toplama düsturları adını veririk. Yəni, bu düsturlar toplama düsturlardır və sağ olun, hələlik.